Salam olsun benim qəhrəman xalqıma. Əzizlərim, bugün sizlərə mən Ulu Türk'ün böyük şair oğlu, Borçalımızın fəxri Nizami Paşa Mutlu Türk'ün öz doğma yurdu Saraçlı eli hakkında yazdığı şiiri sizlerle paylaşıram benim əzizlərim. Şair yazır ki, qonaq qardaş, xoş gəlmişsən bu yurda. Mehribandır, dost mehmana saraşdı. Qərar tutub qucağında dağların, bir bəzəkdir, Gürcistana saraşdı. Bahar olacaq, yamaçları güllənir. Payız olacaq, aşkları dillənir. Şair könlüm tel tel olur, tellənir. Toy edəndə hər cavana saraşdı. Ana yurdun şair oğlu Əflatun, varisidir Saraçlının Qorqudun. Nizami də övladıdır bu yurdun. Onu çəkir imtihana saraşdı. Onu çəkir imtihana saraşdı. Saraçlı elinin tamadalığından Borçalımız, Azərbaycanımız, Türk dünyamız, Müslüman dünyamız var olsun dostlar. Sağ olun.